Siz Azərbaycan Respublikasının mina təmizləmə agentliyinin idarə heyətinin sədri vəzifəsinə təyin edilirsiniz. Sizə böyük etimad göstərilir. Azad edilmiş torpaqlarda minalardan təmizləmə işi birinci dərəcəli vəzifədir. Və bu işlər elə aparılmalıdır ki, işlər başa çatandan sonra hər hansı bir bədbəxt hadisə baş verməsin. Əfsuslar olsun ki, son günlərdə və müharibədən sonra azad edilmiş torpaqlarda bədbəxt hadisələr baş verir. Mən Azərbaycan vətəndaşlarına müraciət etmək istəyirəm, onlardan xahiş edirəm ki, onlar icazəsiz, qanunsuz, azad edilmiş torpaqlara getməsinlər. Mən insanların bu addımlarını bir tərəfdən başa düşərək ki, onlar uzun illər vətən xəsrəti ilə yaşamışdılar. Hər bir keçmiş məcburi köçkün tezliklə öz doğma torpağına, doğma kəndinə qayıtmaq istəyir. Ancaq xahiş edirəm ki, gözləsinlər. Bir qədər gözləsinlər ki, minalardan təmizləmə işləri başa çatsın. Çünki bu böyük təhlükədir. Həm piyadalara, həm avtomobillərə böyük təhlükədir. Və müharibədən sonra bir neçə belə bədbəxt hadisə olub, insanlar həlak olub, yaralanıb və eyni zamanda postlarda dayanan əməkdaşlar da daha da ciddi nəzarət işlərini təşkil etməlidir ki, azad edilmiş torpaqlara qanunsuz, icazəsiz gedişə son qoyulsun. Bu bədbəxt hadisələr bir də onu göstərir ki, işğaldan sonra mənfur düşmən nəinki bütün binalarımızı, bütün tarixi abidələrimizi dağıdıb, eyni zamanda hər tərəfi minalayıb. Təkcə təmas xəttinə yaxın olan əraziləri yox, şəhərləri, yolları, önəmli strateji yüksəklikləri minalayıb. Və bizdə mina sahələrinin xəritələri yoxdur. Ona görə bizim istihkamçıların üzərində çox böyük vəzifə düşür və onlar bu vəzifəni elə icra etməlidirlər ki, azad edilmiş torpaqları tamamilə minalardan təmizləyə bilsinlər. Mina təmizləmə işləri azad edilmiş torpaqlarda birinci dərəcəli vəzifədir. Bu vəzifə icra olunmadan hər hansı bir inkişafdan söhbət gedə bilməz. Və hətta hal-hazırda yolların çəkilişi ilə bağlı, dəmir yolunun çəkilişi ilə bağlı olan işləri də biz ancaq o əraziləri istihkamçılar minalardan təmizləyəndən sonra görə bilirik. Ona görə istənilən orada fəallıq, istənilən inkişaf minalardan təmizləmə işindən asılıdır. Ona görə həm biz sürəti artırmalıyıq, eyni zamanda minalardan elə təmizləmə işi aparılmalıdır ki, yenə də deyirəm, o işlər başa çatandan sonra hər hansı bir təhlükə olmasın. Agentlik qarşısında böyük vəzifələr durur. İlk növbədə işin düzgün təşkil edilməsi məsələsinə diqqət yetirməlisiniz. Təşkilatlanma işi düzgün həll edilməlidir, öz həllini tapmalıdır. Yaradılan agentlik yeni agentlikdir, dövlət agentliyidir. Və əlbəttə ki, burada ilk növbədə peşəkar kadrlar seçilib agentliyin işinə cəlb edilməlidir. Təbii ki, keçmiş ANAMA qurumunun kadrlarından istifadə edilməlidir. Eyni zamanda agentliyin say tərkibi də müəyyən edilməlidir. Çünki azad edilmiş torpaqlarda sürətlə və keyfiyyətlə işləri qurmaq və aparmaq üçün əlbəttə ki, agentliyin daha da böyük işçi qüvvəsi olmalıdır. Yeni texnikanın alınması əlbəttə ki, növbədə duran əsas vəzifələrdən biridir. Son illərdə bu sahədə texnoloji inkişaf
özünü kabarık şekilde bürüze verir. Ve indi ele maşınlar, mekanizmalar, teknika var ki o işi hem süratlendirir hem de ki işi keyfiyetle aparmağa imkan verir. Ona göre bakın, dünyanın aparıcı istihsalçıları olan şirketlerin en muasir teknikası ülkemize getirilmelidir. Çünkü bundan işin keyfiyeti ve sürati asıl olacak. Bizim geçmiş köşkünlerimiz 30 yıl vatan hasretiyle yaşayırlar. Ona göre mina temizleme işleri ele aparılmalıdır ki kısa müddet ərzində biz bərpa işlərinə start verə bilək və beləliklə ondan sonra vətəndaşlar öz torpaqlarına inşa işləri başa çatandan sonra qayıda bilsinlər. Mən dəfələrlə ardıcıllıqla bağlı öz fikirlərimi demişəm, bir də demək istəyirəm ki, birinci dərəcəli vəzifə minalardan təmizləmə işləridir. Və ondan sonra ziyanın qiymətləndirilməsi, ondan sonra artıq bərpa işləri aparılacaqdır. Minalardan başqa azad edilmiş torpaqlarda partlanmamış sursatlar da kifayət qədər çoxdur. Bu da təbiidir. Çünki müharibə dövründə gedən döyüşlər təbii ki azad edilmiş torpaqlarda partlanmamış sursatların çoxluğunu təşkil etmişdir və belə olan halda bu sursatlardan əraziləri təmizləmək də böyük zəhmət tələb edən məsələdir. Siz işçilər üçün təlim kursları keçirməlisiniz. Həm ölkə daxilində bu sahədə təcrübəli beynəlxalq mütəxəssisləri cəlb edərək, eyni zamanda xaricdə qısa müddətli kurslar təşkil edilməlidir ki, bizim mütəxəssislər həm özlərini qoruya bilsinlər, istehkamçılar, eyni zamanda ən qabaqcıl praktika və təcrübə burada tətbiq edilsin. PEK görüntülərindən səmərəli istifadə etməliyik. İndi PEK görüntüləri bizə əlavə imkanlar yaradır. Həm müharibə dövründə, həm müharibədən sonra təbii ki, bərpa işlərində və məhz PEK-lərdən biz ermənilər tərəfindən qırılmış meşələrin həcmini müəyyən edə bilmişik və indi yerlərdə bunu təsdiq edirik. 54 min hektarı əhatə edən meşələr Ermənistan rəhbərliyi tərəfindən qırılıb və talan edilib, satılıb və PEK görüntüləri eyni zamanda minalarla daha çox çirklənmiş yerləri də təsbit edir. Ona görə bu imkanlardan da səmərəli istifadə etməliyik. Mən müharibə başa çatandan sonra Müdafiə Nazirliyinə göstəriş vermişdim ki, əlavə istehkamçı taburlar yaradılsın və onlar yaradılıbdır. Azad edilmiş torpaqlarda minalardan təmizləmə işi ilə bağlı mənə müntəzəm olaraq məlumat verilir və bu günə qədər işin hardasa 80-90%-ni Müdafiə Nazirliyinin istehkamçıları görüblər. Amma bundan sonra sizin rəhbərlik edəcəyiniz agentlik işin əsas hissəsini öz üzərinə götürməlidir. Əlbəttə, Müdafiə Nazirliyinin istehkamçıları bundan sonra da çalışacaqlar, çünki iş həcmi kifayət qədər böyükdür. Ancaq Mina Təmizləmə Agentliyinin elə imkanı olmalıdır ki, bu agentlik ümumi işimizə böyük töhfə versin. Çünki əvvəlki agentliyin texniki təchizatı çox aşağı səviyyədə idi. Say tərkibi aşağı səviyyədə idi və əgər onların öhdəsinə biz bu işi buraxsaydıq, bilinmir neçə il lazım olacaqdı. Bizim vaxtımız yoxdur. Biz keçmiş köçkünləri tezliklə öz doğma torpaqlarına qaytarmalıyıq. Ancaq hər kəs bilməlidir ki, birinci dərəcəli məsələ minalardan təmizləmədir.
ve değerli ziyanın kıymetlendirilmesi, infrastruktur layihələrinin icrası, evlerin tikilmesi, iş yerlerinin yaradılması. Eğer bu işler görülmese, insanlar gidip nece o torpaqlarda yaşayabilir? Gerek evi olsun, işi olsun, şəraiti olsun, suyu olsun, elektriği olsun, yolu olsun, məktəbi, xəstəxanası olsun. Böyle bir geniş miqyaslı bir işdir. Mənfur düşmən işgal edilmiş torpaqlarda və azad edilmiş torpaqlarda hər şey dağıdı. Və hətta son günlərə qədər yaşadıkları evləri də o evlərdən çıxarkən məhv edib, yandırıb, xüsusilə Kəlbəcər, Laçın rayonlarında. Ağacları qırıb, ağacların bir hissəsini yük maşınlarına doldurub Ermənistana satmağa aparıb, qalan ağacları sadəcə olaraq qırıb ki, bizə qalmasın. Özləri tikmədikləri evləri, azərbaycanlıların yaşadıkları evləri ki, onları zəbt etmişdir, yandırıblar. Dam örtüklərini çıxardıblar, pəncərə çərçivələrini çıxardıblar, sanitar qovşaqlarını çıxardıblar. Bu biabırçı kadrlar xarici mediada da kifayət qədər işıqlandırılmışdır. Gör, onlar nələri özləri ilə aparırlar, sanitar qovşaqlarını. Şuşa şəhərinin keçmiş raykom binasında, xardakı mənfur xunda özünə ofis yaratmışdır. Kondisionerləri çıxardıb, radiatorları çıxardıb. Yani bu qaça-qaçda, çünki biz bilirdik ki, onlar orada necə qaçırdılar. Bəlkə də qaçışda rekord nəticələr göstərmişlər. Amma bu qaça-qaçda da belinə yəqin ki, radiator, kondisioner bağlayıb Ermənistana qaçıblar. Yani bütün bizim infrastrukturumuz, binalar yerlə yeksan edilir. Ona görə herkes başa düşməlidir bu işin miqyası nə qədər böyükdür. Və Azərbaycan tək başına bu bərpa işlərinə start verib. Biz heç kimdən yardım gözləmədən buna start vermişik. Və bütün işlər plan üzrə gedir. Ona görə siz Müdafiə Nazirliyi ilə sıx əməkdaşlıq etməlisiniz. Onlarla görüləcək işlərin deməli cədvəlini birgə tutmalısınız. Hansı sahələr daha əvvəl təmizlənməlidir? Yəni burada da metodologiya var, dünya metodologiyası var, peak təsvirləri var. Ermənistan bizə mina sahələrinin xəritələrini bildiğiniz gibi vermeyip, ona göre burada peak təsvirləri önemli rol oynayabilir. Eyni zamanda ben hesab edirəm ki, özel şirketleri bu işlere biz cəlb etməliyik. Ben artık gösteriş vermişim, harici şirketlerle indi danışıqlar gedir. Onları cəlb etmək hesab edirəm ki, işimizi yüngülləşdirmək üçün önemli adım olacaktır. Bununla paralel olarak hesab edirəm ki, yerli şirkətlər də yarana bilər. Çünki bizdə bu vaxta qədər belə təcrübə olmamışdır. Ancaq işin həcmini nəzərə alaraq, mən hesab edirəm ki, özəl şirkətlər yarana bilər. Azərbaycan biznes dairələri burada öz sözünü deyə bilər və beləliklə daha qısa müddət ərzində biz bu işləri görə bilərik. Əlbəttə ki, bu özəl şirkətlər müvafiq texnika ilə təmin edilməlidirlər. Eyni zamanda onlara Mina Təmizləmə Agentliyi sertifikatlar da verməlidir. Onlar akreditasiyadan keçməlidir. Və eyni zamanda xarici şirkətlərlə birgə müəssisələr də yaradıla bilər. Ona görə siz agentliyin rəhbəri kimi bu işlərə də fikir verin. Və biz Azərbaycanda mina təmizləmə əməliyyatları üzrə milli standartlar hazırlamalıyıq. Yani bu Azərbaycan standartları olmalıdır. Dünya praktikasına da əlbəttə ki, baxmaq lazımdır. Və hesab edirəm ki, dünya miqyasında bizdə, bizim azad edilmiş ərazilərdə olan bu minalaşmanın həcmi və
belki de dünya miqyasında en büyük derecelerden biridir. Ve temizleme işleri de elbette ki ardıcılıkla aparılmalıdır. Burada da prioritetler düzgün müeyyen edilmelidir. Bu prioritetleri de siz operatif qərargahla mütləq razılaştırın. Çünkü bu prioritetler bizim bərpa işlerimizle de uzlaşmalıdır. İlk növbədə məsəl üçün infrastruktur obyektleri, indi yollar çəkilir, mütləq o sahədə mina təmizləmə işləri aparılmalıdır. Havalimanı tikilir, orada da bu işler indi aparılır. Elektrik xətləri çəkilir, yol boyunca bu işler görülməlidir. Yaşayış məntəqələrinə gəldikdə ilk növbədə biz şəhərləri bərpa etməliyik. Ona görə bütün şəhərlərin əraziləri minalardan birinci növbədə azad edilməlidir. Bununla paralel olaraq indi bəzi kəndlərdə bərpa işlərinə yaxın gələcəkdə start veriləcək və artıq mən bunu bildirmişəm. Biz ağıllı kənd konsepsiyasını da indi hazırlayırıq. Və bu konsepsiya demək olar ki hazırdır, mənə mövzu edildi, mən bunu təsdiqlədim və ağıllı kənd birinci pilot layihə icra ediləcəkdir. Bəs o yerlərdə düzgün təsbit edilməlidir. Əkin sahələri və əkin sahələrinə gedən yollar təmizlənməlidir. Bu da prioritetlər sahəsindədir. Çünki mənfur düşmən bizim torpağımızı da vəhşicəsinə istismar edib və azad edilmiş torpaqlarda təkcə taxıl altında 90 min hektar torpaqdan mənfur düşmən qanunsuz istifadə edib və qanunsuz varlanıb və artıq mənim göstərişimlə vaxt itirməmək üçün bütün güclər səfərbər edildi. Və müharibə başa çatandan sonra dərhal bu işlərə mən start verdim və deyə bilərəm ki, payızlıq əkin də aparılmışdır. İndi baxın, müharibə noyabrın 10-da dayandı və biz dekabr ayından başlayaraq payız əkininə başlamışıq və mənə gündəlik məlumat verilir. 7000 hektarda artıq payız əkini aparılıb. Yəni bu bizim yenə də gücümüzü göstərir. Onu göstərir ki, bir dəqiqə də, bir gün də gözləmək istəmirik. Biz bu torpaqlara qayıtmaq istəyirik. Və keçmiş köçkünlər əlbəttə ki, bu arzularla 30 il yaşayıblar. Onların hisslərini başa düşmək olar. Amma eyni zamanda onların təhlükəsizliyi və onların yanında olanların təhlükəsizliyi birinci dərəcəli məsələdir. Bu yaxınlarda 3 nəfər minada yaralanıb, 1 nəfər həlak olub. Yəni o işin təşəbbüskarı var. O adam ki, o təşəbbüsü irəli sürüb, o özü də xəsarət alıb yanında olanlar. Ona görə bu məsuliyyət çox ciddi məsuliyyətdir. Ona görə əkin sahələrinin yazlıq mövsümü üçün, yazlıq əkini üçün də müəyyən edilməsi prosesi də indi gedir. Torpaqlar müəyyən edilib və o əkin sahələrinə gedən yollarda mütləq prioritetlər sırasında olmalıdır. İndi İnkişaf etmiş ölkələrdə istehsalçılar robotlardan geniş istifadə edirlər. Biz də bundan istifadə etməliyik. Bir sözlə, ən müasir texnologiyalar Azərbaycana gətirilməlidir. Ən son model olan texnika gətirilməlidir. Biz güclü bir qurum yaratmalıyıq ki, ilk növbədə və bunun başlıca vəzifəsi əraziləri minalardan təmizləmək. Və ondan sonra bu təcrübədən istifadə edərək bizim Dövlət Mina Təmizləmə Agentliyimiz bütün ölkə daxilində işləri başa çatdırandan sonra xarici ölkələrdə də fəaliyyət göstərə bilər, podratçı kimi işləyə bilər, beynəlxalq
təşkilatlar tərəfindən bizim bu agentliyin xidmətindən istifadə oluna bilər. Bax, strategiyanı belə qurun. Bu çox yəni uzun müddətli strateji olmalıdır bu agentliyin gələcək fəaliyyəti üçün. Ancaq qısa müddətli, orta müddətli strategiya torpaqları minalardan təmizləmək ki, imkan yaransın ki, bərpa işləri başlansın və vətəndaşlar tezliklə öz doğma torpaqlarına qayıda bilsinlər. Çox sağ olun, mühtərəm cənab prezident. Sürətlə inkişaf edən Azərbaycanımız gün zəfər çalmış ölkədir. Bu sözsüz ki, sizin həm prezident, həm ali başkomandan kimi gərgin əməyinizin parlaq nəticəsidir. Bugün ölkəmiz əsası ulu öndərimiz tərəfindən qoyulan inkişaf strategiyasının davamı olaraq yeni hədəflərə doğru irəliləyir. Qarabağa böyük qayıdış bu hədəflərdən biridir və bu hədəflərə nail olmaq üçün sizin qeyd etdiyiniz kimi mina təhlükələrindən qurtulmaq birinci dərəcəli vəzifələrə aid edilmişdir. Hörmətli cənab prezident, sizi əmin etmək istəyirəm ki, agentlik bütün imkanlarını səfərbər edəcək və qarşımızda qoyulmuş vəzifələrə, hədəflərə nail olacaqdır. Tapşırığınıza uyğun olaraq azad edilmiş ərazilərdə mina təmizləmə işləri lazımi səviyyədə beynəlxalq standartlara uyğun və keyfiyyətlə yerinə yetiriləcəkdir. Mən qürur duyuram ki, belə bir məsuliyyətli işin təşkilində iştirak edəcəm və buna görə də sizə, etimadınıza görə sizə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun.